Mehriban Əliyevanı bəzi qərb mediasında stil ikonası da adlandırırlar. Çünki o dəblə geyinir, geyin və aksesuarlarına illik milyonlarla pul xərclər. Eyni ilə birinci vitse prezident plastik əməliyyatlarına geyin və aksesuarlarına daha çox pul xərcləsə də, bu videoda sadəcə havaya sovurulan geyin pullarından danışacaq. İllər öncə Mirşahin Mehriban Əliyevanın iç geyimlərlə danışmışdı və məhz bu səbəbdən də Cəlal Əliyevin təhqirləri ilə üzləşmişdi. Bizim mövzumuz isə əlbəttə ki, birinci vitse prezidentin üst geyimləridir. İllər öncə Mehriban Əliyeva Harper's Bazaar jurnalına verdiyi müsahibəsində bildirmişdi ki, geyimlərini özü seçir və bəzən qızları da ona bununla bağlı məsləhətlər verir. Azad Söz kanalının rəhbəri Tural Sadıqlı Paris'də Vandom meydanında Neft Fondunun adına alınmış binanı çəkərkən aşkara çıxarmışdı ki, Mehriban Əliyeva alış-veriş etmək üçün Paris'e bu məkandan da gəlib gedir. Dediyim kimi, Mehriban Əliyeva üçün bax, o hissə, bax, yuxarıda görürsünüz, bombalanmışdır. Oraya heç kəsə verilməyibdir. Və bildirilir ki, o hissədə Mehriban Əliyeva gələndə sadəcə orada əyləşir. Onun üçün gətirib burada dükanlardan zinət əşyalarını və digər aksesuarları gətirirlər. Bax, bildiyiniz kimi, Mehriban Əliyevanın elə girsəniz çantasına və s. Chanel-dən istifadə edir o ən çox. Gətirirlər, burada seçir, sonra cəhənnəm olub gedir Azərbaycana. Mehriban Əliyeva dəblə geyinsə də görsənir ki, onun özünə məxsus geyimi yoxdur. O daha çox özünü İordaniya kralı 2. Abdullahın arvadı Kraliça Rania El Abdullah oxşadır. Kraliça nə geyinirsə, üzərindən az müddət sonra Mehriban Əliyeva o geyimi alır və geyinir. Hətta saç düzümü və rəngində də oxşarlıq müşahidə olunur. Məsələn, 27 yanvar 2019-cu il tarixində Kraliça Rania İordaniyada Müəllimlər Akademiyasının açılışında iştirak edərkən geyindiyi geyimi Mehriban Əliyeva 4 dekabr 2019-cu ildə Bakutel 2019 sərgisində geyinib. Eləcə də Kraliçanın 2016-cı ilin sentyabrında Suriyalar akademiklərlə görüşündə geyindiyi geyimi az müddət sonra Mehriban Əliyeva 28 noyabr 2016-cı ildə Böyük Britaniya nümayəndə heyəti ilə görüşü zamanı geyindiyinin şahidi olurum. 20 sentyabr 2016-cı ildə Kraliçanın New Yorkda olarkən geyindiyi geyimi 2016-cı il 15 noyabrda Mehriban Əliyeva Rusiyada sərgidə açılışda olarkən geyinib. Kral ailəsinin 19 may 2016-cı ildə Belçikaya səfər zamanı Kraliça Rania'nın geyindiyi geyimi Mehriban Əliyeva 5 dekabr 2016-cı ildə Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin yeni binasının açılışında geyinir. 30 avqust 2016-cı ildə Kraliçanın Amman Design həftəsində geyindiyi geyimi bizim Kraliça 29 dekabr 2016-cı ildə Bakıda yeni ilkənliyində geyinir. 14 dekabr 2015-ci ildə Kraliça Rania mükafatlandırma mərasimində geyindiyi geyimi Mehriban Əliyeva 26 aprel 2016-cı ildə Global Forumun açılışında geyinib. Ümumiyyətlə, Mehriban Əliyeva Kraliça Rania kimi Fendi, Louis Vuitton, Valentino, Prada kimi məşhur markalardan istifadə edib milyonlar xərcləyir. Mehriban Əliyevanın geyim xərcləri isə dövlət büdcəsindən qarşılanır. O dövlət büdcəsindən isə uşaq pulu verməyə pul tapılmır. Yoldaşıma nə az nə çox şərriyiblər, uşaq pulu tələb elədiyinə görə 10 il həbs veriblər, 10 il. Mən də gəlmişəm ki, mənim uşaqlarım saxlasınlar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.